Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Belarus Respublikasının Müdafiə Naziri Viktor Xrenini qəbul edib. Xoş gəlmisiniz. Sizi görməyimə şadam. Əminəm ki, səfəriniz uğurlu olacaq. Hərbi sahədə əməkdaşlığımızla bağlı məsələləri həmkarlarınızla ətraflı müzakirə edəcəksiniz. Bizdə bütün istiqamətlər üzrə işlər yaxşı gedir. Недавний визит президента Александра Григорьевича Лукашенко еще раз это подтвердил. Мы провели очень обстоятельный разговор. Президент Александр Лукашенко'нун Азербайджана бу яхынлардаки сефери буну бир даха тасдик этти. Биз онунла чок этрафлы сөхбет эттик. Ики тарафлы мунасибетлерин гениш гүндәлигине даир данышыклар апардык. О жүмледен өлкәләрибез арасында артык кадим тарихе малик олан хәрби техника әмәкташлык мәсьәләләрен музакир эттик. Бу истиқаметте хәмчинин бүтүн башка истиқаметләрдә әмәкташлыгы дәвам эттирмә язминдәйик. Она күрә ки, бу гүн Беларусь ва Азербайджан каршылыклы фәалиятин әмәкташлыгын юксәк сәвиясин нумаиш ettirir. Взаимодействие, сотрудничество. Я пригласил белорусские компании к участию в восстановлении освобожденных территорий. Mən Belarus şirkətlərini Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpasında iştiraka dəvət etmişəm. Bir qədər sonra mən sizə həmin ərazilərdən çəkilmiş fotoşəkilləri göstərərəm. Onlar 30 ilə yaxın işğala məruz qalmış torpağımızda törədilmiş vandalizmin və dağıntıların səviyyəsini əyani şəkildə göstərir. Mənim bildiyimə görə artıq bu məsələlərdə iştirak etməyə maraq var. Yaxın vaxtlarda prezidentin səfəri zamanı əldə edilmiş razılaşmalar çərçivəsində Azərbaycanın kənd təsərrüfatı nazirinin rəhbərliyi ilə nümayəndə heyəti Belarusa səfər edəcək. Lakin bütün başqa istiqamətlər üzrə də bundan sonra fəal əməkdaşlıq edəcəyik və bir-birimizi dəstəkləyəcəyik. Dediyim kimi, ölkələrimiz arasında hərbi, hərbi-texniki sahədə əməkdaşlıq qədim tarixə malikdir və çox yaxşı nəticələr verir. Buna görə əminəm ki, sizin həmkarlarınızla diskussiyalar, fikir mübadiləsi bu sahədə qarşılıqlı fəaliyyətin daha da inkişaf etdirilməsi işində faydalı olacaq. Bir daha xoş gəlmisiniz. Sağ olun, cənab prezident. İlk növbədə sizinlə görüşmək. Belarus Respublikasının prezidenti Aleksandr Qriqoryeviç Lukaşenkonun adından sizi və Azərbaycan xalqını salamlamaq, sülh və firavanlıq arzularını çatdırmaq imkanına görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Yüksək səviyyədə səfərlər mübadiləsi həmişə onu göstərir ki, bizim qarşılıqlı fəaliyyətimiz və əməkdaşlığımız yaxşıdır, gözəldir. Bizim dövlətimizin başçısı demişkən, Azərbaycan, Belarusun şəxsində Mərkəzi Avropada özünə etibarlı dayaq, Belarus isə Azərbaycanın şəxsində Qafqazda etibarlı dost tapıb. Prezidentin dediyi kimi, bizim parlaq əməkdaşlığımız var. Deyə bilərəm ki, o buna görə çox fəxr edir. Azərbaycan bizim ənənəvi dostumuz və müttəfiqimizdir. Həm regional, həm də beynəlxalq siyasi aləmdə həmişə mühüm rol oynayıb. Dünya miqyasında bizi dəstəklədiyinizə, bizə siyasi dəstək verdiyinizə görə sizə şəxsən öz adımdan, Belarus Respublikası adından təşəkkürümü bildirmək istərdim. Cənab Prezident, Dağlıq Qarabağ zonasında hərbi əməliyyatların dayandırılması üçün sizin əldə etdiyiniz razılaşmaları da alqışlayırıq. Biz sadəcə əminik ki, sizin müdrik rəhbərliyinizlə bu, həmin regionun daha da inkişaf etməsi və sizin diyarda sülhün möhkəmlənməsi üçün yaxşı təməl olacaq. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenkonun salamlarına görə minnətdarlığını bildirib. Onun da salamlarını Belarusun dövlət başçısına çatdırmağı xahiş edib.